Bugün Prezident İlham Əliyev Heydər Əliyev adına Bakı Dərin Nözürlər Zavodunda Abşeron yatağının dəniz əməliyyatlarının təməl qoyma mərasimində iştirak edib. Prezident İlham Əliyevə məlumat verildi ki, Abşeron yatağında quraşdırılacaq 4 əsas dayaq bloku və digər sualtı qurğular Sokarın Bosshelf şirkət tərəfindən tikilib. Tikinti işlərinin ümumi çəkisi 10 min tona yaxın olan əsas və köməkçi dayaq bloklarının, körpülərinin, estakadaların, məşəl sisteminin, sualtı qurğularının, boru xəttinin, modullarının inşası və quraşdırılması daxildir. Abşeron layihəsi üzərində iş zamanı Bosshelf şirkəti Azərbaycanda ilk dəfə bütün mühəndislik, təchizat, tikinti quraşdırma işlərini həyata keçirməklə layihənin tam təminatla təhvil verilməsi üsulunu tətbiq edib. Yataqdan qaz hasilatı üçün quraşdırılacaq platforma öz növünə görə unikaldır. Belə ki, platforma kənardan, yəni neft daşlarında yerləşdirilən moduldan idarə etmək üçün innovativ həll yolları işlənib hazırlanıb. Abşeron layihəsində Xəzərdə ilk dəfə boru içində boru texnologiyası tətbiq olunacaq. Xəzər dənizinin Azərbaycan sektorunda dənizin 500 metr dərinliyində yerləşən Abşeron yatağının ehtiyatları 350 milyard kubmetr qaz və 45 milyon ton kondensat həcmində qiymətləndirilir. Yatağın istismarı Azərbaycanın təbii qaza artmaqda olan daxili tələbatının təmin edilməsində əhəmiyyətli töhfə verəcək.